Tündüldük cənab prezident məhkəmələrdə sürünləm. Müteşəkkil idarəsi mənə il yarımda məktub göndərir ki, məhkəmələrə müraciət edir. Vurun o dəmir yumruqların başına, məhkəmələrdə, polis orqanlarında qeyri qanunu öz başınalıqla hökm sürür. Kanalımıza müraciət edən Səbirabad rayon sakini 1-ci Qarabağ qazisi Etibar Sadıqov bildirir ki, o 2020-ci ildə Səbirabadda Esmira adlı xanımdan ev alıb və daha sonra evə çıxarış almaq istədikdə isə məlum olub ki, evə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi həbs qoyub. O əlavə edir ki, bundan sonra məhkəmələrə üst tutsa da 2-3 ildir ki, məhkəmələrdə süründürməçiliklə üzləşir. O kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək onun işinə düzgün baxılıb köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 1-ci Qarabağ qaldısı. Cənab prezident, sizə səsləyirəm. Cənab prezident, 2020-ci ildə Səbirabad rayonunda Esmira adlı bir xanımdan notarial qaydada ev alqı satqısı eləmişəm, ev almışam. 41 ildən sonra qardaşım evin satıb mənə ev alıb. Ailəliyəm, 2 uşağım var. Cənab prezident, 2020-ci ilin mayın 2-sində alqı satqı eləmişəm. 2020-ci ilin iyunun 2-sində gedmişəm ki, qupçamı götürəm, deyiblər mütəşəkkil həbs qoyub. Qeyri qanunu bir həbs qoyub. 2 ildir, 3-cü ildir ki, cənab prezident məhkəmələrdə sürünləm. Mütəşəkkil idarəsi mənə il yarımda məktub göndərir ki, məhkəmələrə müraciət edir. Hansı əsasla? Hansı əsasla cənab prezident? Bu deyir düzü dəmir yumruq. Vurun o dəmir yumruqların başına. Məhkəmələrdə, polis orqanlarında qeyri qanunu öz başınalıqla hökm sürür. Əgər mənim işimə baxılmasa, qanuni işimə baxılmasa, ya mən ölkədən tərk eləyir, deportasiya eləyir, ya da mən özümü intihar eləyəcəm prezident aparatının qarşısında. İntihar dərəcəsinə gətirib çatdırıb bu məhkəmələr, bu mütəşəkkillər, banditizmlər. Ev almışam mən, quşçuluq fabrika almamışam mən. 2 otaqlı ev alqısı, satqısı eləmişəm. Qeyri qanun eləməmişəm notarial, Səbirabad rayon notariusunda. Niyə onlar baxmayıb ki, aprel ayında həbs qoyulub, may, iyun ayında getmişəm ki, qupçamı ver, deyib həbs var. Niyə onlar öz başınalıq eləyirlər? 600 min əhalinin 6 rayon oran təhkimdir. Səbirabad rayonu saq xidmətinə. Niyə öz başınalıq gedir? Kim verəcək mənim pulumu 30 min manatıma? Xahiş edirəm, bunun yerə dəmir yumruğunuzu bunların başına. Məhkəmələrdə öz başınalıq gedir. İnzibati, Şirvan İnzibati Məhkəməsində il yarımdır Səbirabad Şirvan qalmışam əsir yesin. Bax bunları mənim işimə. Xahiş edirəm, cənab prezident, ya məni ölkədən təhriz eləyin, ya da mən intihara gəldim prezident aparatının qarşısına. Cənab prezident, dəfələrlə kanal 13-ün vasitəsilə sizlərə müraciət eləmişəm. Amma buna baxmayaraq sizin dəmir yumruğunuzdan bunlar qorxmur. Dəfələrlə çıxış eləmişəm, cənab prezident. Xahiş edirəm sizdən, bu öz başınalığa bunlara son qoyasın, bunlar sizi saymır. Bunlar hansı kolondur, hansı millətə, hansı təşkilata işləyir, xahiş eləmə araşdırın.